Salam, hər vaxtınız xeyir. Rusiya Minsk qrupuna əlavə olaraq Ermənistan və Azərbaycanla üç tərəfli görüşlər təşkil edəcək. Rusiyanın aktivləşməsi nə vəd edir? Azərlığı layihə baxırsınız, bizimlə qalın. Avropa Şurası binasının qarşısında fəallara azadlıq tələbi ilə aksiya keçirilib. Prezident Əliyev Nardaranda səfərdə olub, sakinlərlə görüşüb. Və ABŞ Senatı terrorçuluqla şübhəli sayılan şəxslərə silah satışının məhdudlaşdırılmasını rədd edib. İndi də ətraflı. Azərbaycan, Ermənistan və Rusiya prezidentlərinin Sankt-Peterburq görüşü baş tutdu. İyunun 20-sində keçirilən görüşdən sonra hər üç tərəf Dağlıq Qarabağ münaqişəsi ilə bağlı optimist çıxışlar elədilər. Azərbaycanın Xarici İşlər Naziri Elmar Məmmədyarov bildirdi ki, görüş konstruktiv keçib. Nazir inanır ki, bu görüş Dağlıq Qarabağ münaqişəsinin həllinə dair danışıqlar prosesində tezliklə irəliləyişə nail olmağa imkan yaradacaq. Oxşar bəyanatı erməni tərəfi də verib. Amma Atlas Araşdırmalar Mərkəzinin rəhbəri Elxan Şahinoğlu düşünür ki, prezidentlərin 20 iyun görüşündə yeganə nəticə Rusiyanın vasitəçiliyi əl almasıdır. Amerika və Fransa prosesdən kənarlaşdırılır. Danışıqlar prosesi Rusiyanın inhisarına keçir. Amma bu yaxşıdır, ya pis? Elxan Şahinoğlu bu sualı cavablandırmaqda çətinlik çəkir. Görüşə gəlincə deyir ki, Azərbaycan üçün uğurlu keçməyib. Həm Ermənistan, həm də Azərbaycan Xarici İşlər Naziri faktiki eyni fikri səsləndilər. Görüş uğurlanıb, müsbət nəticə var. Amma bu mümkün deyil, çünki Azərbaycanla Ermənistanın mövqələri 180 dərəcə fərqlənir münaqişənin əlliyi ilə bağlı. Belə olan halda necə ola bilər ki, hər iki tərəf görüşü uğurlu saya bilsin? Mən bu görüşü Azərbaycan üçün uğurlu saymıram. Bu sadəcə növbəti danışıqlar mərhələsidir. Belə bir gözlənti var idi ki, güya Rusiya hakimiyyəti Ermənistan hakimiyyətinə təsir və təzyiq edəcək ki, Qarabağ ətrafında heç olmasa bir neçə rayonu boşaltsın. Orada verilən ümumi bəyanat ondan xəbər verir ki, danışıqlar əslində bu istiqamətdə yox, atəşkəsin qorunması istiqamətində gedib ki, bu da münaqişənin əlinə faktiki təsir etmir. Siyasi şərhçi Azər Rəşidoğlu da düşünür ki, Sankt-Peterburq görüşündə atəşkəs öhdəliyini üzərinə götürməklə rəsmi Bakı son aylarda etdiyi çıxışları alt-üst etmiş oldu. Yəni, rəsmi Bakının oxuduğu hərbi marş və hərbi retorika ilə Rusiya qarşısında hərbi əməliyyatlar olmayacaq deyə götürdüyü öhdəliklər bir araya sığmır. Bir daha sübut olunur ki, Azərbaycan xarici siyasətində, xüsusən də Dağlıq Qarabağ münaqişəsinin həllində tamamilə qeyri-ardıcıl və səbatsız bir siyasi kursa malikdir. Bu günlərdə Rusiyanın Levada Analitik Mərkəzi Dağlıq Qarabağ münaqişəsi ilə bağlı rəy sorğusu keçirib. Sorğunun nəticələri göstərir ki, əksər Rusiya vətəndaşları bu münaqişədə heç kimin tərəfini saxlamırlar. Belə ki, respondentlərin 67% tərəflərdən heç birinə rəğbət bəsləmir, 15% cavab verməyə çətinlik çəkib. Digər 15% erməni tərəfinə, 4% isə Azərbaycan tərəfinə rəğbət bəslədiklərini deyirlər. Rusiyalı respondentlərin 23% hesab edir ki, Dağlıq Qarabağ uğrunda döyüşlərin bərpa olunmasının təşəbbüskarı ABŞ və digər NATO dövlətləridir. 19% bu təşəbbüsün Azərbaycandan, 15% isə Türkiyədən gəldiyini düşünür. Rusiyanın bu münaqişədə hansı tərəfi dəstəkləməli olduğu barədə suala cavab olaraq, respondentlərin 66% bildirib ki, Rusiya tərəflərdən heç birini dəstəkləməməlidir. 11% erməni tərəfini, 3% isə Azərbaycan tərəfini dəstəkləməyi düzgün hesab edir. Sorğunun nəticəsinə görə, rəyi soruşulan Rusiya vətəndaşlarının 44% hesab edir ki, Dağlıq Qarabağ müstəqil olmalıdır, 40% isə suala cavab verməyib. 11% deyib ki, Dağlıq Qarabağ Ermənistanın, 6% isə deyib ki, Azərbaycanın tərkibində olmalıdır. Bakı sakinlərinin də rəyini öyrənmişik, onlardan soruşmuşuq ki, Dağlıq Qarabağ münaqişəsinin həllində Rusiyanın belə aktiv vasitəçiliyindən gözləntiləri nədir? Qarabağ məsələsi ancaq Rusiya həll edə bilər. Heç bir gözləntimiz yoxdur, oğul. Hamısı yalan şeydir. Yalnız biz torpaqlarımızı öz gücümüzə almalıyıq. Bəs salam. Heç bir gözləntimiz yoxdur. Hamısı vaxt uzatmaq, vaxt udmaq. Nəyə görə deyək ki, tarixi götürəndə Çar Pyotrun vaxtından, Aleksandrın vaxtından Qafqaz Rusiya üçün yağlı bir tikədir. Bu yağlı tikən əldən verməz axı. Bu açıq danışaq da. Bu hamısı mənlə yaşam üçün vaxt uzatmaq, yalandan ancaq yerində saymaqdan başqa bir şey yoxdur. Sıfır. Gözləntimiz sıfır. Bir yerdə yığışacaqlar, görüşəcəklər, əlləri çıxacaqlar, şəkil çəkdirəcəklər, sonra da ayrılacaqlar. Elə gözləntim yoxdur. Yəni, olduğu kimi də qalacaq mən belə fikirdəyim. Yəni, başqa gözləntim yoxdur. Mən belə bir gözləntim yoxdur.
Aslında Rusya icazə verməlidir ki, müharibə aparsın, Azərbaycan torpaqlarını azad edəsin. Bu il aprelin 2-sindən 5-inə də Dağlı Qarabağdakı təmas xəttində yenidən qızğın döyüşlər gedib. Hər iki tərəf onlarla itki verib. Rusiyanın vasitəçiliyinə atəşkəs aprelin 5-ində yenidən bərpa edilib. Yenidən sərhəddə vəziyyət gərginləşə bilərmi? Azər Rəşidoğlu düşünür ki, hər şey Rusiyanın diktəsindən asılıdır. Rusiyanın bu görüşü təşkil etməsinin əsas marağı hərbi əməliyyatlar olmayacaq və Qərbə mesaj verirdi ki, bölgədə əsas güc sahibi, söz sahibi mənim və Dağlıq Qarabağ münaqişəsi də məhz bizim monopoliya keçməkdədir. Bölgədə söz sahibi Rusiyadır və Rusiya nə vaxt istəyəcəksə, o vaxt hərbi əməliyyatlar başlayacaq, Rusiya nə vaxt istəyəcəksə, hərbi əməliyyatlar dayanacaq. Separatçı Dağlı Qarabağ və Ermənistan qüvvələri 1990-cı ildən Azərbaycanın Dağlı Qarabağ bölgəsi və onun ətrafında yerləşən daha 7 rayonu zəbt ediblər. Azərbaycan zəbt olmuş torpaqların geri qaytarılmasını istəyir. Erməni tərəfi isə işğalı rəsmiləşdirmək üçün Qarabağda qondarma dövlət yaratmağa çalışır. İyunun 21-də Strasburgda Avropa Şurası Parlament Assambleyasının binası önündə ictimai fəallara azadlıq tələbi ilə aksiya keçirilib. İştirakçılar əsasən real hərəkatının həbsdə olan rəhbəri İlqar Məmmədovla bağlı şüarlar səsləndiriblər. Onların əyinlərində İlqar Məmmədovun şəkli olan köynəklər olub. Aksiyaya həm də vicdan məhbusları elan edilən gənc fəallar Qiyas İbrahimovun, Bayram Məmmədovun, ilahiyyatçı Talib Bağırzadənin də azad olunması tələb edilib. Etiraz aksiyasına ötən ay Rusiyada ölkəsinə verilən Ukraynalı pilot Nadya Savchenko da qatılıb. O, öz çıxışında deyib ki, inkişaf etmiş ölkələrdə insanları siyasi əqidəsinə, baxışlarına görə həbs eləmirlər, orada siyasi məhbuslar yoxdur. Biz çalışmalıyıq ki, bizim ölkələrimiz də belə olsun, Savchenko deyib. Bu il Prezidentin əf fərmanı ilə və məhkəmə qərarları ilə Azərbaycanda siyasi məhbus sayılan 17 nəfər azadlığa çıxıb. Ancaq hüquq müdafiə təşkilatları bildirir ki, hazırda Azərbaycan həbsxanalarında hələ də siyasi məhbuslar var. Onlardan biri də Real Hərəkatının sədri İlqar Məmmədovdur. Hələ ötən il Avropa İnsan Hüquqları Məhkəməsi onun azadlığa çıxması ilə bağlı qərar versə də. Avropa Şurasının Nazirlər Komitəsi də dəfələrlə onun sərbəst buraxılmasını tələb edib. Azərbaycan hakimiyyəti isə ölkədə siyasi məhbusların olması fikri ilə razılaşmır. Azadlıq tələb olunan fəallardan biri də Talib Bağırzadədir. O, Nardaran hadisələri vaxtı həbs olunub. İyunun 21-də Prezident İlham Əliyev Nardaran qəsəbəsində olub. O, yeni tikilmiş obyektlərə baş çəkib, sakinlərlə görüşüb. Ötən il noyabrın 26-sında güc orqanları Nardaran qəsəbəsində xüsusi əməliyyat keçirmişlər. Həmin əməliyyatda ikisi polis olmaqla 7 nəfər həlak olmuşdu. Müsəlman Birliyi Hərəkatının rəhbəri Talib Bağırzadə və onun tərəfdarları da həbs edilmişdi. Həmin günlər qəsəbə sakinləri arasında da əlavə olaraq 80-dən çox şəxsin saxlandığı bildirilirdi. Sonradan qəsəbə sakinləri sərbəst buraxıldılar. Həlak olanların isə qəsəbə əhalisindən xəbərsiz dəfn olunduğu deyilir. Prezident İlham Əliyev bu hadisələrdən bir müddət sonra dekabrın 11-də Nardaran qəsəbəsinin yenidən qurulma işlərinə 12 milyon manat ayırıb. Bu ilin fevralın 2-sində isə dövlət başçısı həmin işlərin tamamlanmasından ötürü daha 17 milyon yarım manat vəsait ayrılması ilə bağlı sərəncam verib. İyunun 12-sində ABŞ-da G-klubda 49 nəfərin ölümü ilə nəticələnən hücumdan sonra gündəmə silah saxlamaq məsələsi gəldi. Silah saxlamağa icazə verilsin, yoxsa yox? ABŞ senatı hələlik deyir ki, silaha qadağa qoyulmasın. Xarici xəbərlər. ABŞ senatı Orlando'dakı kütləvi qətillərdən bir neçə gün sonra silah satışına qadağa qoyulması ilə bağlı qanun layihəsini müzakirə edib, amma sənəd qəbul edilməyib. 47 senator sənədin lehinə, 53-ü isə əleyhinə səs verib, sənədin keçməsi üçün isə 60 səs lazım idi. Respublikaçılar hesab edir ki, demokratların təklif elədiyi düzəliş Amerikalıların silah gəzdirməklə bağlı konstitusion hüquqlarını pozur. Həmkarlarımız silaha nəzarətin müzakirəsini istəyirlər, amma biz gözümüzü Orlando'dakı faciəyə səbəb olan İslam ifratçılığı ilə mübarizəyə yönətməliyik. Həmkarlarım xəstəliyin özünü yox, onun əlamətlərini sağaltmaq istəyirlər. Respublikası senator John Cornyn deyir. Demokratlar isə hesab edir ki, hazır ki, nəzarət qaydaları yetərincə deyil. Son bir neçə ildə ABŞ-da qanuni silahlarla bir sıra kütləvi qətillər törədilib və hər insidentdən sonra bu cür qızğın müzakirələr gedir. İyunun 20-sində Rusiyanın Volgograd vilayətində zirehli texnikaların iştirakı ilə hərbi təlim keçirilib.
Bu hərbi texnikalar Cənub Hərbi Dairəsində məxsusdur. Heyət üzvləri bir sıra hərbi manevrləri yerinə yetiriblər. Polkovnik İlfat Sadıkov deyir ki, bərk torpaqda bu cür manevrlər eləmək üçün yüksək peşəkarlıq lazımdır. Mexanik və sürücülər təlimli olmalı. Buna deyək ki, quruda azı 70 km məsafə qət etməlidirlər və onlara əlavə təlimlər verilir. Zabitlər də hərbi tapşırıqları yerinə yetirdikdən sonra hərbi hissəyə dönəndə əlavə dərs alırlar. Hərbi təlimlərdə 50-dən çox tank və zirehli texnika iştirak edib. Makedoniyanın paytaxtı Skopyədə 20 minlik etiraz aksiyası keçirilib. Nümayəndələr ölkə rəhbərliyindəki korrupsiya sxemi ilə bağlı hər tərəfli istintaq aparılması və ədalətli seçkilər keçirilməsini tələb ediblər. Aksiyacılar bildirib ki, bu söz azadlığı olmadan mümkün deyil. Artıq 2 aydan çoxdur ki, ölkədə kütləvi etiraz aksiyaları keçirilir. 70 gündür ki, etiraz edirik. Bizim elədiyimizə rəngli inqilab deyirlər. Amma hakimiyyət hələ də tələblərimizi yerinə yetirmir. Səbrimiz tükənir və artıq gözləmək fikrində deyilik. Geri çəkilməyəcəyik. Maya Marakanin adlı aksiyası deyir. Aksiyacılar prezidentin ofisinə rəng dolu kürəciklər atıb, bir neçə pəncərəni sındırıblar. Amma güclü qarşı durma baş verməyib. Prezident Georgi İvanov bu ilin əvvəllərində 56 məmuru əfv edib. 20 mindən çox sakinin telefon söhbətinə qulaq asılmasında tam ondan keçmiş başnazir də onların arasındadır. Prezidentin qərarı ölkədə kütləvi etirazlara səbəb oldu və hakimiyyət iyunun 5-nə nəzərdə tutulan parlament seçkisini təxirə salmalı oldu. Azadlıq Əliyev davam edir. Rəşid Əliyev iddia edir ki, onun ixtira etdiyi qurğu ilə görmə əngəllilər müəllim olmadan belə Brail əlifbasını öyrənə biləcək. Rəşid Əliyev deyir ki, o görmə məhdudiyyətli insanların həyatını asanlaşdıracaq qurğu yaradıb. Braille Teach qurğusu Braille əlifbanı müəllimsiz öyrənmə imkanı yaradır. Bu əlifba görmə əngəllilərin oxuyub yazması üçün tərtib olunub. İndi Braille əlifbanı daha asan öyrənmək üçün yaradılan, ovuc içi qədər olan Braille Teach-in yaddaşında azı 3 dil var. Bizim yeniliyi gətirdiyimiz kənarda əlavə funksional səsin olması, daxilində oyunlar, interaktiv olması, hərflərin öyrənilməsi üçün hərflərin simvol kombinasiyasını yığmaq və yaxud səsləndirilən kombinasiyanı yığıb təsdiqləmək, vaxta görə yığmaq, ondan sonra demək, səslərə görə, simvollara görə riyazi hesablamalar. Başqa yaxın Avropa ölkələrdir, rus dilli ölkələrdir, türk dilli ölkə Türkiyədir və yüksəsində ingilis 3 dil bu dəqiqə var. Azərbaycanlı startapçı Rəşid Əliyev Braille Teach-in necə işləməsindən danışır. Deyir ki, kənarlarında və üzərində ayrılıqda 6 düymə var. Üzərindəki düymələri daxil edib sağ düyməni basanda qurğu hansı hərfin olduğunu deyir. O ki, qaldı qurğunun satışa buraxılmasına, Rəşid Əliyev deyir. Bizə minimum birinci 100 partiyanı tamamlamaq üçün burada 30 min dollar civarında pul lazımdır. Kütləvi istehsalda başlamaq üçün ilk 20 min kopya üçün satıladığım kimi 200 min. Dünya üzrə də götürdüyü də statistikanı inkişaf etmiş ölkələri nəzərdə tuturam. Toplamda 3,5 milyon. 4-7 yaş arası uşaq var ki, görmə problemi var. İlk 100 ədədi artıq demək olar ki, alan şəxslər tapılıb. İlk 100 ədəd həmən ölkələr arasında paylanacaq, amma kütləvi istehsal üçün yox. Dediyim kimi, o 3 ay müddətində ilk 100 dənə kopyadan biz istifadəçilərin rəylərini aldıqdan sonra kütləvi istehsala başlayacaq. Rəşid Əliyev Braille Teach-i Ukraynadakı həm təsisçi Yevgen Artamanovdan birgə hazırlayıb. Üzərində bir aydan çox çalışıblar. Deyir, qurğunun üz qabığı təbii materialdandır. Xaricdə istehsal etməyi planlayır. Hələ ki, istehsal xərclərini öz cibindən ödəyir. 20 min partiyanı istehsallayəndə o bizə 200 min dollar gəlib çıxacaqsa, Azərbaycanda biz onu istehsal edərikdə bu harcısa 350 min, 400 min dollar gəlib çıxa bilər. Rəşid Əliyev qurğunun patentini almağın baha başa gələcəyini bildirib, heç bu haqda düşünmədiyini deyir. O, bundan əvvəl görmə məhdudiyyətli insanlar üçün nəzərdə tutulan planşet, Braille Pad cihazını yaradıb. Bu cihazın kütləvi istehsala hazırlanması üçün 1 milyon dollar lazımdır. Bugün nəsə çatdıracaqlarımız bu qədər. Bizi sosial şəbəkələrdə də izləyin. Sağ olun, azadlıqda qalın.